Muammer Qaddafi 1943-cü ilin yazında Liviyanın Sirt şəhərindən 30 km cənubda yerləşən Bədəvi çadırında doğulur. Əl-Qaddafi qəbiləsindən olan Çobanoğlu Liviyada mövcud quruluşun devrilməsini hələ uşaq yaşlarından planlaşdırmağa başlayır. Hökumət əleyhinə nümayişlər təşkil etdiyi üçün onu məktəbdən qovurlar. 1965-ci ildə Qaddafi Benqazi'dəki hərbi kolleci bitirərək leytenant rütbəsi alır. Daha sonra təhsilini və hazırlık səviyyəsini artırmaq üçün Böyük Britaniyada hərbi akademiya daxil olur və 1967-ci ildə kapitan rütbəsi alır. O ilk populyarlığını da elə həmin il qazanır. 1967-ci ildəki 6 günlük müharibə zamanı öz tabelindəki hərbi birlikləri Liviya kralı, 1-ci İdrisdən xəbərsiz Misir lideri Cəmal Əbdülnasirə kömək üçün göndərməsi ilə Ərəb dünyasından məşhurlaşır. Müəmmər Qaddafi 1969-cu ildə dövlət çevrilişi etmək üçün xüsusi olaraq Əl-Qüds planını hazırlayır. Bu planın icrası bir neçə dəfə təxirə düşür. Nəhayət, Kral 1. İdris Türkiyədə müalicədə olmasına istifadə edərək 1 sentyabr 1969-cu il tarixində tabeliyində olan hərbi birləşmələrlə Benqazi, Tripoli və ölkənin digər şəhərlərində hərəkətə keçir. Onlar qısa müddət ərzində əsas hərbi və dövlət obyektləri üzərində nəzarəti ələ alırlar. Ölkədə Amerika hərbi bazalarına gedən yollar bağlanılır və gecə saat 2:30-da başlayan əməliyyat cəmi 2 saat ərzində uğurla başa çatdırılır. Verilən ilk qərarlardan biri təbii ki, monarxiyanın ləğv edilməsi olur. İnqilabi Komandanlıq Şurası ölkədə Ali Hakimiyyət Orqanı elan edilir və ölkə Liviya Ərəb Respublikası adlandırılır. Qaddafi ilk digər qərarlarından biri də xarici təşkilatlara dəyməmək şərti ilə İngiltərə, ABŞ və İtaliya hərbi birləşmələrini, neft bazalarını, neft insarları almış şirkətlərini ölkədən çıxarmaq olur. Böyük ideyalara sahib olan Müəmmər Qaddafi hakimiyyəti ələ keçirdikdən dərhal sonra pan-arabizm İdeyalarını gerçəkləşdirmək üçün Liviyanı qonşu ərəb ölkələri ilə birləşdirmək istiqamətində fəaliyyətə başlayır. 1969-cu ildə Tripolidə Qaddafi Misir prezidenti Cəmal Əbdülnasir və Sudanın baş naziri Cəfər Nimeyranın iştirakı ilə görüş keçirilir və onun nəticəsinə görə bu üç dövlətin birləşməsi ideyası öz əksini göstərən Tripoli xartiyası imzalanır. 1971-ci ildə Benqazidə Misir, Suriya və Liviya rəhbərlərinin iştirakı ilə Ərəb Respublikaları Federasiyasının yaradılmasına dair müqavilə imzalanır. Növbəti müqavilə hər üç ölkədə referendum yolu ilə qəbul olunur. Vahid dövlətin bayrağı və gerbi təsdiqlənir. Lakin rəhbərlər arasında fikir ayrılıqları səbəbindən 11 noyabr 1977-ci ildə Ərəb Respublikaları Federasiyası ləğv olunur. Ona qarşı çıxan adamlardan istər ölkə daxilində, istərsə də xaricdə qisaslar alır, dünyada böyük əks-səda yaradan qətillər törədir. Və bu haqda hətta açıq bəyanatlar verməkdən çəkinmir. Mənim xalqım düşmənini öz ölkəsində olduğu kimi xaricdə də cəzalandırmağa qadirdir, deyir. 1979-cu ildə ABŞ Liviyanı terrorizmə sponsorluq edən ölkələr siyasına daxil edir. 80-ci illərin əvvəlində isə Liviya rejimini ən azı 45 ölkənin daxil işlərinə qarışmaqda ittiham edir. Qaddafi isə Washington Post qəzetinə verdiyi müsahibədə terrorçuları deyil, milli azadlıq hərəkatlarını dəstəklədiyini bildirir. Həmin müsahibədə o Nelson Mandela'nın və sonradan Namibiya prezidenti olmuş Sam Nujoma'nın həmçinin Fələstin Azadlıq Təşkilatını dəstəklədiyini qeyd edərək, indi həmin şəxslərin Ağ Evdə rəsmi qəbul edilməsinə baxmayaraq, özünün hələ də terrorist hesab edilməsindən giləylənir. Qaddafinin ölkəsi qarşısında ən böyük xidmətlərdən biri odur ki, İtaliyanın 1911-1947-ci illərdə müstəmləkəsi olan Liviyadan üzr istəyib, əvəzində təzminat ödəməsinə nail olur. Liviyada yaşayan İtalyan və Yahudilərin əmlaklarını əllərindən alaraq onları ölkədən qovur. Hündürlüyü sevməyən Qaddafi çadırda yaşayır. Maraqlısı budur ki, xarici dövlətlərdə rəsmi səfərdə olanda da o çadır qurdurur. 17 fevral 2011-ci il tarixində Benqazi şəhərində bir qrup insan həbs olmuş vəkil Fəti Tarbelin azadlığa buraxılması tələbi ilə aksiya keçirir. Liviya hökuməti bu tələbi dərhal yerinə yetirsə də aksiyaçılar evlərinə qayıtmırlar. Əksinə mağazalara, polis məntəqələrinə və digər obyektlərə hücum etməyə başlayırlar. Ona görə hökumət qüvvələrə cüz tətbiq etməyə məcbur qalır. Bunun qarşılığında martın 18-də BMT təşkilatı 1973 saylı qətnamə qəbul edir. Martın 19-da isə artıq NATO təyyarələri Liviyaya zərbələr endirməyə başlayır. Bu hücum sonrasında 1,7 milyon insan Qaddafiyə dəstək üçün miting təşkil edir. Qaddafi onlara müraciət edərək deyir, mən heç vaxt Liviya torpağını tərk etməyəcəm, qanımın son damlasına qədər vuruşacam və lazım gəlsə şəhid olacam. Biz şəhid olmağı arzuluyuruq, cihadımızla atalarımızın qəhrəmanlığını təkrar edəcəyik, deyir. Liviya xalqının güclü müqavimətinə baxmayaraq, üsyançılar NATO-nun köməyi ilə Liviyanın son ümidi olan Sirt şəhərinə də soxulurlar. Bu zaman Sirt şəhərini tərk etməyə hazırlaşan Qaddafi NATO hərbi qüvvələrinin zərbələri nəticəsində ağır yaralanır və üsyançıların əlinə düşür. Onu vəhşicəsinə öldürürlər və Liviyada 42 illik Qaddafi hakimiyyəti başa çatır.